Halid Bağırov Real Partiyasından istifa verməyib. O, Real Partiyasının üzvüdür, üzv olaraq da qalır. O, hətta hazırda partiyanın Ali Məclisinin üzvüdür. Bu haqda ANTV.AZR Respublikaçı Alternativ Partiyasının Məclis Başqanı Azər Qasımlı Real İdarə Heyətinin üzvü Hüquqşünas Halid Bağırov partiyadakı vəzifəsindən istifa verməsi ilə bağlı yayılan xəbərə münasibət bildirərkən belə deyib. Onun sözlərinə görə, Xalid Bağırov nəinki partiyadan getməyib, hətta irəlidə də müəyyən vəzifələr də tuta bilər. Xalid Bağırov Realdan istifa verməyibdir. Real Partiya Respublikaçı Alternativ Partiyasının üzvüdür, üzv olaraq da qalır. Hətta partiyanın Ali Məclisinin üzvüdür və irəlidə də hətta müəyyən vəzifələr də tuta bilər. Hər hansı müraciəti var mı sizə bununla yazmıraq? Yox, yəni demək istədiyim olur ki, Xalid Realdan çıxmayıbdır. Və nəinki Realın üzvüdür, hətta Realın Ali Məclisinin üzvüdür. Xalid Bağırov sadəcə Realın idarə heyətindən istifa veribdir. Bu da onun şəxsi təşəbbüsüdür. Hər hansı bir inciklik və yaxud idarə heyətinin düşüncələri, yəni digər üzvlərin düşüncələri ilə bunun düşüncələrinin üst-üstə belə radikal şəkildə üst-üstə düşməməsinin nəticəsi də deyil, yəni belə bir problem də yoxdur. Sadəcə özünün verdiyi bir qərardır. Daha əvvəl də bizə demişdi ki, belə bir qərar verəcək. İdarə heyətinə gedəcək ancaq. Hə, idarə heyətində qalacaq. O zaman niyə belə statuslar yazır? Təbii deyəcəksiniz ki, sualı ona verim. Təbii, amma təbii. Yəni, məncə sualı olduğunu düz qeyd etdiniz. Versəniz daha məqsədə uyğun olar, daha doğru olar. Amma biz də təbii ki, mən öz adıma danışa bilərəm ki, təbii mən də bəyənmədim. Yəni, bu şəkildə yox, yəni tamamilə başqa bir şəkildə, daha mədəni, daha düzgün bir şəkildə istifa vermiş olsaydım, daha yaxşı olar. İdarə heyətindən, yəni bunu qəbul edirəm. İdarə heyətindən yazılı olaraq istifa verib, yoxsa elə Facebook səhifəsindən? Yox, Facebook səhifəsindən, amma əvvəlcədən İlqar Məmmədova demişdi. Çünki partiyanın sədri İlqar Məmmədovdur və partiyanın məclisi idarə heyətinin üzvlərini sədrin təqdimatı ilə gizli səs vermə yolu ilə məclisin iclasında seçirlər. Ona görə o ilk növbədə İlqar Məmmədova bunu bildirdi, ondan sonra belə bir status yazdı. Qeyd edək ki, Real İdarə Heyətinin üzvü Hüquqşünas Xalid Bağırov partiyadakı vəzifəsindən istifa verib. Xatırladaq ki, bu haqda Xalid Bağırov sosial şəbəkə səhifəsində məlumat verib. Bəylər, rahat olun, artıq İlqar Məmmədova danışmışam. Realın idarə heyətindən istifamı bildirdim. Bu yollarımızın ayrıldığı anlamına gəlmir. Sadəcə, özümün davranışımla reala ziyan gəlsin istəmirəm. Özümü məhdudlaşdıracaq daha bir məsuliyyətdən qurtuluram deyə Xalid Bağırov qeyd edib. Gülnaz Qəmbərli, Namir Həsənli, ANTV.